Səhər çağını izləyirsiniz. Kifayət qədər dinamik bir mahnı səsləndi proqramımızda. Biz isə davam edirik. Qeyd edək ki, növbəti xəbərimiz Milli Azərbaycan Tarix Muzeyi haqqında olacaq. Çox gözəl bir kataloq hazırlanıb orada. Tirmə adlanır. Tirmə adlanır. Adı da gözəldir, yox? Əlbəttə. Orada yəqin ki, şallar, tirmə şallar, şarflar, qeyimlər, bəli. Ümumiyyətlə, tirməyə aid bu naxışa aid bütün gözəlliklər öz əksini tapır. Adı da üzərində kataloq. Gəl baxaq. Mənim də maraqlıdır. Əməkdaşımız hal-hazırda oradadır və canlı bağlantımız olacaq Çərkəz Quliyevlə. Çərkəz, bizə eşidirsənsə, sabahın xeyir olsun bir daha. Çərkəz bizə göstərər. Müxtəlif obyektlərə yollanır. Buyurun, eşitək sizi. Salam, sabahınız xeyirli, gününüz uğurlu olsun. Bəli, sizin də qeyd etdiyiniz kimi hazırda Milli Azərbaycan Tarixi Muzeyindəyik və burada Tirmə adlı yeni bir kataloq təqdim olunur ki, kataloqun daxilində bir-birindən maraqlı və rəngarəng eksponatlar nümayiş olunur və bu yeni kataloqla əlaqədar ətraflı məlumatı isə bizə müsahibim Fərdə xanım verəcək. Salam, sabahınız xeyirli olsun Fərdə xanım. İstərdik ki, bu yeni kataloqla əlaqədar həm bizə, həm də biz izləyən tamaşaçılara məlumat verəsiniz. Salam, xoş gördük. Sizin də qeyd etdiyiniz kimi, Milli Azərbaycan Tarixi Muzeyi tərəfindən Tirmə adlı kataloq nəşr olunmuşdur. Kataloqda muzeyin əsas etibarilə etnografiya fondunda mühafizə edilən tirmə, tirmədən hazırlanmış məmulat öz əksini tapmışdır. Burada da gördüyümüz kimi, tirmədən ibarət müxtəlif ölçüdə parçalar, örtüklər, süfrələr, o cümlədən geyim nümunələri öz əksini tapmışdır. Təbii ki, tirmə məmulatının bir hissəsi hal-hazırda açılışı gözlənilən ekspozisiyamızın vitrinlərində ziyarətçilərimiz tanış ola biləcəklər. Çünki tirmə materialı ümumiyyətlə həm məmulat şəklində, həm parça şəklində məişətimizin bir çox sahələrində çox geniş istifadə edilmişdir. Məsələn, burada da gördüyünüz kimi geyim nümunələrimizdə, arxalıq, tumanda, çəpkəndə, geyim nümunələrimizdə geniş istifadə edilib. O cümlədən tirmə parçaları çox böyük dəyərə malik olmuşdur və məmulatlarda köbə şəklində də istifadə edilmişdir. Bundan başqa tirmədən, məsələn, hamam mədəniyyətimizdə həm hamam, həm toy mərasimlərində boğça şəklində istifadə edilmişdir. Bundan başqa qeyd eləyək ki, Milli Azərbaycan Tarixi Muzeyin Etnografiya Fondunda mühafizə edilən yəni unikal nadir eksponatlardan olan həmçinin xına bəndlər, barmaqçıqlar vardır ki, bunlar xına mərasimlərində istifadə olunur və tirmədən olan yeganə belə materialdır. Yeni ekspozisiyada nümayişi gözlənilir. Bundan başqa yeni nəşr olunan kataloqda muzeydə ümumiyyətlə mühafizə edilən 300-dən çox sayda tirmə məmulatı öz əksini tapmışdır. Təbii ki, bütün bu məmulat yeni ekspozisiyada nümayiş oluna bilməz. Ona görə də nümayiş olunmayan materiallar haqqında da, onların tarixi, dövrü, hansı bölgələrə məxsus olması haqqında da ətraflı məlumat verilmişdir. Texnologiyası haqqında da burada məlumat öz əksini tapmışdır. Aydındır, məlumatlar üçün təşəkkür edirik Fərdə xanım, çox sağ olun. Bəli, xatırladım ki, Milli Azərbaycan Tarixi Muzeyində müsahibim Fərdə xanımdan Tirmə adlı yeni kataloqla əlaqədar məlumat əldə etdik. İnanırıq ki, bu məlumat bizi izləyən siz tamaşaçılar üçün də həm maraqlı, həm də faydalı oldu. İndi isə bizdən bu qədər, söz sizdə. Təşəkkür edirik, Çərkəz. Həqiqətən də hər biri fərqli əl işidir, müxtəlif naxışlar, hansı ki tarix boyu biz o naxışları izləyərək milli geyimlərimizdə görmüşük və onların hər biri qorunub saxlanır. Elə naxışlar demişkən, haradasa, haradasa, haradasa axtarsan, rüşeymlərinə kökləyir.